Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova bu gün keçirdiyi ənənəvi brifinqdə Ermənistanın baş naziri Nikol Paşinyanın rəsmi İrivanın Azərbaycanlı məcburi köçkünlərinin Qarabağın dağlıq hissəsinə qaytarılması prosesinə dəstək barədə və onların Xankəndi və Qarabağın dağlıq hissəsindəki kəndlərdə yaşamaq hüququna etiraz etməyəcəyi vədi ilə bağlı bəyanatına münasibət bildirib. Rusiya xarici işlər nazirinin rəsmisi 9 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatı xatırladaraq bildirib ki, bu üç ölkə liderlərinin imzaladığı 9 noyabr 2020-ci il tarixli bəyanatda öz əksini tapıb. Stat: Bəyanatın 7-ci bəndindən birbaşa stat. Məcburi köçkünlər və qaçqınlar Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ailə Komissarlığının nəzarəti altında Dağlıq Qarabağ ərazisinə və ona bitişik ərazilərə qayıdırlar. Buna əlavə edəcək bir şey yoxdur. Statın sonu. Zaharova Rusiya, Azərbaycan və Ermənistan iqtisadi nümayəndələrinin görüşünü dəstəklədiyini də bildirdi. Stat. İnanırıq ki, Azərbaycan və Ermənistan iqtisadi nümayəndələrinin görüşü öz məqsədinə çatıb. Görüşdə həssas humanitar mövzularda, o cümlədən saxlanılanların qaytarılması, Ermənistanın minalanmış ərazilərin xəritələrini təhvil verməsi kimi mövzularda konstruktiv dialoq əhval-ruhiyyəsi hökm sürür. Biz bu cür başlanğıcıları dəstəkləmişik, dəstəkləyirik və dəstəkləyəcəyik konkret olaraq bu görüşü də dəstəkləyirik. Ona görə də prospektivdə bu cür təmasların müntəzəm əsasda, o cümlədən Azərbaycan və Ermənistanda keçirilməsinə ümid edirik. Statın sonu. Türkiyə-Ermənistan münasibətlərinə toxunan xarici işlər nazirinin rəsmisi hesab edir ki, bu münasibətlərin normalaşması regiondakı ümumi vəziyyətin sağlamlaşmasına kömək edəcək. Hesab edirik ki, Ankara-İranvan arasındakı münasibətlərin normallaşması regiondakı ümumi vəziyyətin sağlamlaşmasına, etimat mühitinin və mehriban qonşuluğun formalaşmasına yardım edəcək. Əgər baxsanız, tarixi perspektivdə, praktikada və reallıqda Rusiya tərəfindən Türkiyə-Ermənistan münasibətlərinin normallaşması üçün az iş görülməyib. Ankara və İranvan tərəfindən münasibətlərin normallaşması məqsədi ilə xüsusi nümayəndələrin təyin edilməsi bizim fikrimizcə məntiqli və ağıllı addımdır. Rusiya dəfələrlə vasitəçilik səylərini göstərməyə hazır olduğunu bəyan edib. Statın sonu. Bizaitna u vas dopolnitno preinformiruyu. No na segodnya eto